Şuşada əhalinin peşə hazırlığının təşkili mövzusunda dəyirmi masa keçirilib. Qeyd edilib ki, azad edilən ərazilərdə qayıdışı planlaşdırılan 311 min şəxsin təhlili, demografik məşğulluq və sosial göstəricilər həyata keçirilib. Prosesdə 256 işə götürənlə görüş olub, işçi qüvvəsinə olan tələbat öyrənilib. Artıq 1495 şəxsin məşğulluğu təmin edilib, 979 nəfərin isə məşğulluğunun təmin olunması istiqamətində işlər davam etdirilir. Qeyd edilib ki, ilkin mərhələdə azad olunan ərazilərdə məskunlaşacaq 12 min şəxsin peşə hazırlığına cəlb nəzərdə tutulub. Həmçinin özəl tədris müəssisələrinin fəaliyyətdə cəlb edilməsi, onların səmərəli fəaliyyəti üçün dövlət qurumlarının dəstəyi haqqında danışılıb, təkliflər müzakirə edilib. Biz həm agentliyin tabeliyində olan 4 peşə hazırlığı mərkəzi vasitəsilə proqramı həyata keçirməyə çalışırıq. Eyni zamanda dövlət özəl tərəfdaşlığı modeli çərçivəsində 130 özəl müəssisədən artıq bizim təlim müəssisələrimiz var ki, o müəssisələri demək, Şərqi Zəngəzur və Qarabağ ərazisinə dəvət etdik. Növbəti dövrdə ən çox biz düşünürük ki, kənd təsərrüfatı istiqamətində ehtiyac böyük olacaqdır. Tikinti istiqaməti, emal sənayesi var, belə deyək, ictimai yaşı, turizm sahələri kifayət qədər çox olacaqdır. Naftalan